Mən Milli Qəhrəman Evladı Gəncəyev Elmur Ulduzoğlu 10 il arxasıca bizi süründürür. Bütün Bilvan torpaqlarını sataraq və öz qovumunu da öz yanına gətirərək onun bütün səmərlərini də örtbaslar eləməyinə görə. Kanalımıza Lənkəran rayon sakini Milli Qəhrəman oğlu Elnur Gəncəyev müraciət edərək bildirir ki, Lənkəran rayon Vilvan bələdiyyəsinin sədri Hafizə Quliyeva bələdiyyənin torpaq sahələrini satdığını və qanunsuz əməllərini örtbas etməkdən ötürü isə öz qohumunu işə götürdüyünü, həmin qohumunun isə rüşvətxorluq etdiyini deyir. Şikayətçi deyir ki, 71 yaşlı anası ilə bələdiyyə sədrinin dəfələrlə qəbuluna getsə də onlara vədlər verilib, lakin vədlərə əməl edilməyib. Şikayətçi bələdiyyə sədrinin 6 ədəd obyekti olduğunu, o isə ev tikdirmək üçün yer istədikdə ona yer verilmədiyini bildirir. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam cənab prezidentim. Mən Lənkəran rayon Bilivan kənd sakini, Milli Qəhrəman Evladı Gəncəyev Elnur Ulduzoğlu. Bu da tamın sənədləridir, cənab prezident. Buradan müraciətim birbaşa sizədir. Lənkəran rayonunda yəni saymamazlıq baş alıb gedir. Özüm yəni dəfələrlə Lənkəran rayonunda icra hakimiyyətində yazılı surətdə bu da prezident aparatının arayışıdır. Prezident aparatının arayışı da tamındır. Dəfələrlə Lənkəran rayonunun icra başçısının qəbulunda olmaq istəmişəm. Bizi heç kim yəni qəbul etməyib. O cümlədən də çıxışlarımızda qeyd edirik ki, Azərbaycan vətəndaşına hər bir yerdə, hər bir halda dövlət qurumları tərəfindən hörmət olunmalıdır. Lənkəran rayonunun icra başçısının təyin etdiyi bələdiyyə sədri Quliyeva Hafizə Əhməd qızındandır şikayətim. 10 il, hətta 3 il bələdiyyə seçkilərində iştirak edib və qalib olub 10 il arxasıca bizi süründürür və gedirik bələdiyyəyə, Hafizə xanımın qəbuluna 71 yaşlı anamla bərabər. Bizi dolayıcı əməlləri ilə söz verir, 10 ildir artıq biz bunlardan bezmişik. Yəni atamın qaldığı mirasda bir evdə, bir dam altında iki qardaşla yaşayırıq. Gələcəyin 3 evladı, yəni əskər evladı böyüdürəm, cənab prezident. 3 oğul evladı böyüdürəm, gələcəyin əskəri. Buradan sizdən xahişim budur ki, bunu aidiyyəti orqanlara tapşırıq verib bunu araşdırmanıza sizdən xahiş edirəm, cənab prezidentim. Hafizə Quliyeva Lənkəran rayon Vilvan kənd bələdiyyəsi bütün Vilvan torpaqlarını sataraq öz qovumunu da öz yanına gətirərək icra nümayəndəsi öz qovumunu bütün pis əməllərini də örtbaslar eləməyinə görə öz qovumunu da gətirib öz yanında otursurub onun pis əməllərini cənab prezidentim ölçsün deyənə. Sizdən xahiş edirəm. Sizin çıxışlarda özünüz də deyirsiniz ki, içim mən qarışıq, bütün dövlət məmurları bu xalqın qulluqçusudur. Bəli, arxa durun. Gedin, hörmət edin insanlara. Bəli, canım. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Bəli, canım. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Normal rəftar edilmir, cənab prezident. Təhqir edilməməlidir, incidilməməlidir. Təhqir də olunur o dəfələrlə. Var. Kim bunu edir? Dövlət məmurları. Yəni, ümumiyyətlə, Lənkəran rayonunda bizi sayan yoxdur, cənab prezidentim. Yenə deyirəm, dəfələrlə icra başçısına, icra başçısını təyin etdiyi bələdiyyə sədrindən şikayətim var. Hafizə Quliyevadan, o cümlədən də öz yanına, cənab prezidentim, yəni icra nümayəndəsini də gətirib, rüşvətxorluqla bu adam məşğuldur, cənab prezidentim. Bütün Vilvan torpaqlarını satıb talan eləyib bu. Öz şəxsi 6 obyekti var, cənab prezidentim. Hər bir obyektdə 4-ü hal-hazırda istifadələrdir. İcarəyə verib, hər bir obyektində cənab prezidentim 120 manat, yəni aylıq arenda haqqı alır cənab prezidentim. Bu pullar aradan da 6 obyekt. Mən bir özümə yaşayış yeri, yəni 5 daş yerində də olsa, hündürlüyündə olsa mən özümə cənab prezident bir 5 daş üstündə ev tikmək istəyirəm, sığınacağım olsun. Yəni mən onu, o yeri ondan ala bilmirəm. Hektarlarla yer bütün qohumların adına, bütün qohumların, hətta iki körpə nəvəsi var, onun adına da torpaqlar, gələcək üçün torpaqlar kiminsə adına, cənab prezidentim,
özelleştirip, hatta işten belə çıksa, işten belə çıksa Cənab Prezident o torbağları satsa, bundan belə 50 il də yaşatsa Cənab Prezidentim yenə də o torbağın puluyla dolanacaq, rüşvətxorluqla məşğul. Buna bir sərəncam qırmağınızı, aidiyyət orqanlardan xahiş eləyəm sizdən, araşdırmağınızı sərəncam verəsiniz, xahiş eləyəm sizdən Cənab Prezidentim.